Salam, hörmətli izləyicilər. Zaman nöqteyi nəzərindən həftənin şənbə günü. Məkan baxımından isə Qəbələmizin ən gözəl guşələrindən birində, Dəmiraparan çayının sahilində, Baş Qafqaz silsiləsinin cənub ətəklərinin əhatə elədiyi bir məkanda görüşürük sizlərlə. Düşündük ki, bu dəfəki şənbə reportajımızı Dəmiraparan çayına həsr eləyək. Məlumat üçün bildirək ki, Dəmiraparan çayı Türyan çayı yaradan əsas qollardan biridir. O, öz başlanğıcını Baş Qafqaz silsiləsinin cənub ətəklərindən 3850 metr hündürlükdən götürür. İllik axımın 45-60%-ni yeraltı sular təşkil edir. Dəmiraparan çayının uzunluğu 69 kilometr, hövzəsinin sahəsi isə 596 kvadrat metrdir. Əlbəttə, Dəmiraparan çayı fəsillər üzrə öz axımının tempinə, səviyyəsinə görə də fərqlənir. Belə ki, Dəmiraparan çayının axımı öz səviyyəsinə görə yazda 26%, yayda 35%, payızda 23%, qışda isə 16% təşkil edir. Dəmiraparan çayı həm də təsərrüfat əhəmiyyətli bir çaydır. Bu baxımdan onu da qeyd eləmək lazımdır ki, onun müəyyən hissəsi Türyan çaya, müəyyən hissəsi isə Göyçay çayına axıdılır. Dəmiraparan hidroniminin özünün meydana gəlməsinə gəldikdə isə, onu nəzərə çatdırmaq lazımdır ki, burada çox güclü daşqınlar və sellər müşahidə olunur. Elə bu səbəbdən də hidronimə Dəmiraparan adı verilib. Yəni ki, hətta ağır kütləli dəmri belə bu çay aparmağa qadirdir. Bunun isə əsas səbəbi buradakı güclü sellərin, daşqınların olmasıdır. Hal-hazırda yay fəslidir. Ona görə də indi görürsüz, çayda hələ ki elə bir yüksək səviyyə yoxdur. Hazırda ancaq suların rəngi fərqlidir, duru deyil, bulanıqlıq var. Bu isə təbii ki, yağışlarla bağlıdır, yağıntılarla bağlıdır. Dəmiraparan çayının yerləşdiyi məkan, onun sahili çox füsünkar bir guşədir. Yəqin ki, siz fikir verirsiniz, bax, daşların arasından düzərib qalxan o gözəl çiçəkləri görürsünüz, buradakı bu otları görürsünüz. Ancaq hələ bunlar hamısı deyil. Dəmiraparan çayının bu sahilində Şonqar bulağı adlı bir bulaq yerləşir ki, bu bulağın suyunun sərinliyi isti yay günlərində, necə deyərlər, canlara məlhəmdir.